Əhməd bəy, regiondə əslində çox qəribə hadisələr baş verir. Bir tərəfdə əməkdaşlıq müzakirə olunur, yəni Moskvada görüş keçirilir. Digər tərəfdən isə sərhəddə gərginlik yaşanır. Azərbaycan şəhid verir və Kəlbəcər istiqamətində yenidən atəş açır Ermənistan tərəfi. Əgər Nikol Paşinyan da parlamentdə çıxışları zamanı söyləyirsə ki, müəyyən bir əməkdaşlığa gedilməlidir, kommunikasiyalar açılmalıdır və digər açıqlamalar edirsə, digər tərəfdən isə sərhədimizə yenidən atəş açılırsa, bu ziddiyyət nədən irəli gəlir? Kim edir bunu? Burada yəni, bir müddət əvvəl cavablandırdığımız suala qayıtsaq, Ermənistan ana siyasəti mümkün qədər uzatmaqdır məsələni. Ermənistan tərəfi, xüsusilə də Ermənistan lideri o hal-hazırda olan Nikol Paşinyan hər hansısa bir sənədə imza atmaq istəmir. Yəni o üç tərəfli bəyanata imza atmaqla hansı problem yaşayır, tarixi perspektivdə hansı problem yaşadıb Ermənistançı, bu artıq tədricən meydana çıxır ki, yəni ki, Ermənistan liderinin imzası olan bir sənəd ortadadır və həmin sənədə deyilir ki, falan ərazilərdən biz çıxırıq, iddiamızı geri götürürük, belə deyirsək, yəni ümumi formada yanaşsaq sənədə. Və ona görə də Ermənistan lideri mümkün qədər yeni sənəd imzalamaqdan, Azərbaycan demək, liderinin imzası ilə olan bir sənədə onun da imzasında olmaqdan yayınmağa çalışır və bu isə o deməkdir ki, hər hansısa bir konkret sənəd ortada olmamalıdır. Hər hansısa bir konkret irəliləyiş olmamalıdır. Konkret irəliləyişin olmaması üçün isə əlbəttə ki, yəni ki Moskvada və yaxud da ki, hər hansı ayrıcı bir platformada müəyyən bir irəliləyiş olan kimi dərhal çalışır ki, müəyyən qədər onu tormozlayan bir səbəblər meydana çıxsın və fikir verin, elə danışıqların ən intensiv mərhələsində Ermənistan Müdafiə Nazirliyi gəldi Qarabağa, daha sonra isə 16 noyabr hadisələri oldu. Daha sonra yenidən Moskvadakı danışıqların ən belə deyim də o irəli gedən bir hissəsində, məqamında Ermənistanın demək parlamentin təmsilçiləri gəldilər yenidən Qarabağa və bu cür addımlar, yəni bu cür addımlar atmaqla müəyyən qədər o elə prosesləri sabotaj etmək və prosesləri müəyyən təzyiq altında saxlamaq ki, konkret nəticə meydana çıxmasın. Nikol Paşinyan hər hansı bir sənəd meydana çıxmasın ki, Nikol Paşinyan o sənəddə imzalasın. Hətta Ermənistanda hal-hazırda Nikol Paşinyanı əvəz edə biləcək yəni şəxs axtarılır. Yəni ki, Nikol Paşinyan sənədə imza atmasın, onun əvəzində kim imza atsın? Yəni bu bir növ Ermənistan lideri sənədə imza atmadı. Yəni tarix perspektivindən baxanda Ermənistan lideri sənədə imza atmadı. Hansısa bir kiçik rütbəli məmur sənədə imza atdı, amma proseslər də irəli getdi. Ona görə də bax Ermənistan çalışır ki, mümkün qədər o prosesləri sabotaj etsin bu istiqamətdə.